Salam. Tibbi xidmətlərin keyfiyyətinin artırılması, səhiyyə göstəricilərinin izlənilməsi və əhalinin sağlamlıq durumunun öyrənilməsi məqsədi ilə icra olunan icbari tibbi sığorta layihəsi haqqında danışacağıq. İcbari tibbi sığortanın tətbiq incəlikləri, eyni zamanda yeniliklər, güzəştlər və digər məsələlərin araşdırmaq üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Tibbi İddialar Departamentinin rəhbəri Vüqar Qurbanov qonağımdır. Vüqar müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz. İcbari tibbi sığorta nədir və vətəndaş ondan necə yararlanacaq? İcbari tibbi sığorta tibbi xidmətlərin tam şəkildə ödənişsiz vətəndaş tərəfindən əldə olunması üçün tətbiq olunan bir sistemdir. İcbari tibbi sığorta tibb sektorunun, yəni səhiyyə sektorunun yeni maliyyələşmə metodudur. Bildiyiniz kimi uzun müddət idi ki, Azərbaycan Respublikasında səhiyyə sistemi dövlət büdcəsi tərəfindən maliyyələşirdi. Amma icbari tibbi sığortanın tətbiqindən sonra artıq tibb müəssisələri ödənişlərini artıq dövlət büdcəsindən deyil, icbari tibbi sığorta agentliyindən və digər mənbələrdən əldə edəcək ki, bu da orada olan maliyyə məhdudiyyətinin qarşısını almasına səbəb olacaq və tibb sektoru da daha sürətli şəkildə inkişafa motivasiya olunacaq. Vüqar müəllim, sistemin bütün ölkə üzrə necə tənzimlənəcək yəni? Bildiyiniz kimi, Cənab Prezidentin fərmanına əsasən artıq icbari tibbi sığorta pilot layihə olaraq ölkəmizdə tətbiq olunurdu. Bəli. Və keçən ilin, yəni 2020-ci ilin yanvar ayının birindən artıq pilot layihə dayandırıldı və ondan sonra ölkə üzrə artıq icbari tibbi sığortanın tətbiqinə başlanıldı. Sadəcə ölkədə bu COVID-19 pandemiyası ilə bağlı vəziyyət biraz çətinləşdirdiyi üçün situasiyanı, ona görə də icbari tibbi sığortanın tətbiqi bu ilin əvvəlinə ertələndi. Amma keçən ilin yanvar ayından, artıq 2020-ci ilin yanvar ayından 23 bölgədə pilot ərazilərdə daxil olmaqla 23 bölgədə artıq icbari tibbi sığorta tətbiq olunmuşdu və 23 bölgədə tətbiq olunan icbari tibbi sığorta artıq ölkə üzrə tam şəkildə yayılmağa başlayır. Və bu il yanvar ayının birindən artıq 36 bölgədə tətbiq olunur və aprel ayının birindən də Bakı və Sumqayıt, Abşeron ərazisi daxil olmaqla bütün ölkə üzrə tam şəkildə icbari tibbi sığorta ilin sonuna qədər tam şəkildə əhatə olunacaq. Və icbari tibbi sığorta artıq yanvar ayının birindən ölkənin çox hissəsini əhatə edir və əhali də bu xidmətləri tam şəkildə tibb müəssisələrinə müraciət etməklə həm ödəniş etmədən, yəni icbari tibbi sığorta agentliyi, həm vətəndaşların aldığı tibbi xidmətin ödənişini ödəyəcək. Tam şəkildə, çatan şəkildə tibbi xidmətləri əldə etməkdədir. Hansı xidmətlər təminata alınır? İcbari tibbi sığortanın tətbiq olunduğu keçən il ərzində xidmətlər zərfində 2550-yə yaxın tibbi xidmət var idi. Bura stasionar şəraitdə aparılan bütün terapevtik müalicələr, cərrahi əməliyyatlar, stasionar şəraitdə dərman təminatı, təcili tibbi yardım xidməti, ilkin səhiyyə xidməti, bundan başqa açıq ürək əməliyyatları, qapalı ürək əməliyyatları, kardioinvaziv müdaxilələr və s. kimi bahalı, dəyəri yüksək olan əməliyyatlar daxil idi. Amma bu ildən bizim İcbari Tibbi Sığorta Agentliyinin hədəfi odur ki, bu tibbi xidmətlərin sayını və çeşidinə daha da artırsın və bundan bağlı da artıq Nazirlər Kabinetinə bundan bağlı artıq öz təkliflərimizi təqdim eləmişik və icbari tibbi sığorta artıq ölkə üzrə tam şəkildə əhatə olunanda 3550-dən çox tibbi xidmətə əhatə edəcək. Və bu xidmətlərdə dediyim kimi, yəni dəyərindən asılı olmayaraq həyat üçün vacib olan, insanın sağlam həyat sürməsi üçün vacib olan, vətəndaşlarımızın sağlam həyat sürməsi üçün vacib olan və yenə də bildirirəm ki, dəyərindən asılı olmayan tibbi xidmətlərdir. Yəni, burada ucuz tibbi xidmətlər də var və dəyəri çox yüksək olan tibbi xidmətlər də var ki, həmin xidmətləri də icbari tibbi sığorta agentliyi xidmətlər zərfində əhatə edəcək. Vüqar müəllim, belə bir nüansa toxunum da. Təbii ki, biz bu barədə Real TV-nin efirində sujet hazırlamışdıq, bəzi məlumatlar əldə etdik. Amma bir məlumatı da öyrənmək istəyirəm ki, əgər Azərbaycan Respublikasında rayon qeydiyyatında olub da, orada müayinə keçmək istəyən, amma Bakıya tələbat olduğu üçün, Bakıda hər hansı bir tibbi avadanlıq olduğu üçün, bura göndərişli gələcəklər həkim tərəfindən, yoxsa sırf sığortalıdırlar deyə, yəni özləri də gəlib Bakıda həmin sığortayla keçə bilərlər bu müayinə aparatından? İcbari tibbi sığorta tətbiq olunduğu gündən bu praktikadan artıq rastlaşmışıq və vətəndaşlarımız da tanışdı bu praktikadan.
Proses necə tənzimlənir? Yəni, vətəndaşımız, sığortalı vətəndaş yaşadığı ərazidəki tibb müəssisəsinə, yəni xəstəxanaya müraciət edir. Tibbi xidməti əgər orada alması mümkündürsə, həmin xidməti həmin tibb müəssisəsində alır. Və yaxud da ki, həmin tibb müəssisəsində tibbi xidməti əldə etmək mümkün deyilsə, İcbari Tibbi Sığorta Agentliyinin xüsusi proqram təminatı var ki, o artıq müqaviləli olan bütün tibb müəssisələrində, həm dövlət səhiyyəsinə daxil olan tibb müəssisələrində, həm də müqaviləmiz olan özəl tibb müəssisələrində artıq fəaliyyətdədir. Və vətəndaşımızın şikayətləri və onun göndəriləcəyi müayinələr həmin proqram vasitəsilə göndəriləcək tibb müəssisəsinə göndərilir və ondan sonra artıq buradakı həkimlər rəy verir ki, bu xəstəni biz Bakıda əməliyyat edə biliriksə, həmin xəstədə özəl tibb müəssisəsinə və yaxud da Bakı şəhərində olan dövlət səhiyyəsinə daxil olan digər tibb müəssisəsinə yönləndirilir və tibbi xidmətinin burada tam şəkildə ödəniş cəld edilir. Buna bənzər bir məsələ daha. Misal üçün, Gəncə qeydiyyatıyam və gəlirəm başqa bir rayona, tutalım Bərdəyə. Bərdədə, misal üçün, bir zədə aldım və yaxınlaşmalıyam həkimə, Gəncəyə getməmək şərti ilə. Nə etməliyəm yəni? Yenə də icbari sığorta ödəniş edəcəyəmmi, etməyəcəyəm? Yəni, əgər sığortalı olduğu ərazidə, artıq bu ilin sonundan sığortalı olmayan kateqoriyamız qalmayacaq. Aprel ayının birindən bütün əhali qrupu sığortalı isə bulunacaq. Əgər vətəndaş sığortalıdırsa, onun hansı regionda olmasından asılı olmayaraq, tibbi xidməti icbari tibbi sığorta agentliyinin ödənişi hesabına ya dövlət səhiyyəsinə daxil olan tibb müəssisəsində, əgər orada tibbi xidməti alması mümkün deyilsə, özəl tibb müəssisələrində hansında ki, icbari tibbi sığorta tətbiq olunur, həmin tibb müəssisələrində tibbi xidməti tam şəkildə əldə edə biləcəklər. Sizin dediyiniz sual əsasən təcili yardımla, təcili hallarda təxirə salınmaz hallarla bağlı olan hallardır ki, yəni bu da icbari tibbi sığorta agentliyi tərəfindən tam şəkildə əhatə olunur. Yəni, orada vətəndaşdan heç bir ödəniş tələb olunmayacaq. Mən elə onu sual verəcəkdim ki, vətəndaş var ki, hansı ki bilir ki, sadəcə olaraq ildə 2 dəfə ürəyinə görə müayinədən keçməlidir. Burada təcili bir şey yoxdur. Sadəcə olaraq bu müayinə prosedurudur. Vətəndaş da var ki, təxirə salınmaz bir təcili bir proses baş verir və o həmən yəni gəlməlidir həkimə, misal üçün əməliyyat olunmalıdır və ya hər hansı bir təcili bir müayinədən keçməlidir. Biz bilirik ki, sığortada biraz da sıralama, gözləmə məsələləri vardır. Çünki bu kütləvi vətəndaşlara aid bir məsələdirsə, bütün dünyada yəni bu sistem belədir. Mən onu soruşacaqdım ki, yəni təcili olarsa, yəni sıradan bir müayinə deyil. Tibbi xidmətlərdə bilirsiniz ki, 2 növ xidmətlər var. Bir var təcili təxirə salınması tibbi yardımlar, xidmətlər. Bir də var planlı həyata keçiriləcək tibbi xidmətlər. Təcili təxirə salınması tibbi xidmətlərə, məsələn, adi miyokard infarktının özü belə təcili təxirə salınması tibbi yardım kimi gedir. Və bu xəstə artıq ilkin yardımı göstərildikdən sonra artıq əməliyyat üçün və s. üçün artıq ixtisaslı tibbi yardım üçün bizim müqaviləmiz olan tibbi müəssisələrlə və yaxud da ki, təbibin tabiçiliyində olan tibb məsələlərinə müraciət eləyəcək və tibbi xidməti orada ödənişli şəkildə əldə eləyəcəklər. Təcili hallar üçün heç bir məhdudiyyət yoxdur, amma planlı hallar üçün də yenə də sizin dediyiniz kimi bütün dünyada növbəlilik prinsipi var və bəzi xidmətlər ola bilər ki, orada vətəndaşın yaşadığı ərazidə olan tibb müəssisəsində müraciət o xidmətə daha çoxdur, biraz növbə gözləməyə ehtiyacı yarana bilər. Amma biz çalışırıq ki, belə hallar çox az sayda olsun və vətəndaş da tibbi xidmətini tam şəkildə əldə edə bilsin. Aydındır. Bir də qarşıya qoyulan mühüm vəzifələrdən biri də bu səhiyyə işçilərinin gəlirlərinin əmək bazarının tələblərinə uyğun tənzimləməsidir. İndi mən bilmirəm, bununla bağlı da siz danışmalısınız, yəni fikir bildirməlisiniz. İcbari Tibbi Sığorta Agentliyi dövlət səhiyyə sisteminə daxil olan cənab prezidentin fərmanına əsasən tibb məsələlərini artıq öz tabiçiliyini alıb və həmin tibb məsələlərində həm tibbi xidmətin təşkili üçün, həm də göstərilən tibbi xidmətlərin ödənişlərini həyata keçirən bir qurumdur. Və İcbari Tibbi Sığorta Agentliyi tərəfindən ödəniş həyata keçirilən hər bir tibbi xidmətə görə həmin məsələlərdə çalışan tibbi işçilərimiz, həkimlərimiz həm əmək haqlarını, həm də bonuslarını əldə edirlər. Amma orta tibbi işçiləri və kiçik tibbi işçiləri sadəcə göstərilən tibbi xidmətin qarşılığında əmək haqlarını əldə edəcəklər. Əmək haqları da artıq əvvəlki səviyyədə deyil. Hər bir tibb işçisinin əmək haqqında əvəzləndirici əlavələr, göstərilən xidmətə görə əlavə ödənişlər nəzərdə tutulub və bu qaydalar artıq tənzimlənib və İcbari Tibbi Sığorta Agentliyi 23 bölgədə artıq həkimlərimizin göstərdiyi tibbi xidmətə görə
bonuslarında ödənişini həyata keçirir və bu ildən artıq bir sıra xidmətlərdə keçən ilə müqayisədə əmək haqqı qaydalarında bir sıra dəyişikliklər olunub ki, bunlar məsələn keçən ilə 9 ixtisas növü üzrə həvəsləndirici əlavə nəzərdə tutulurdusa, bu ildən artıq 16 xidmət üzrə, 16 ixtisas üzrə həvəsləndirici əlavələr şamil olunmağa başlayıb. Mən bir onu deyə bilərəm ki, hemodializ şöbəsində yəni ən gərgin, ən intensiv iş olan şöbələrdən biridir. Həmin şöbələrdə işləyən həkimlərimizin əmək haqqına əlavə olaraq 360 manat həvəsləndirici əlavələr əlavə olunacaq və bu daim yeniləniləcək. Yəni bu yerində duran bir proses deyil. Tibb müəssisəsində biz kateqoriyalara bölməyə çalışırıq ki, artıq tibb müəssisələri göstərdiyi tibbi xidmətin keyfiyyətinə görə də dəyərləndiriləcək, göstərdiyi tibbi xidmətin çeşidinə görə də dəyərləndiriləcək. Bizim məqsədimiz odur ki, tibb müəssisələri özləri əvəzli olsun ki, nə qədər çox, nə qədər keyfiyyətli tibbi xidmət göstərəcəksə, onların aldığı vəsait də bir o qədər çox olacaq və artıq Azərbaycanda yeni bir maliyyələşmə metodu meydana çıxır və tibb müəssisələri artıq daxil olan vəsaiti öz xərclərini qarşıladıqdan sonra yerdə qalan vəsaiti həm tibbi xidmətin genişləndirilməsi üçün, həm də tibb işçilərinin dəyərləndirilməsi üçün istifadə edə biləcəklər. Təbii ki, icbari tibbi sığorta yalnız Azərbaycan vətəndaşları üçün nəzərdə tutulur. Və bir sual vermək istəyirəm ki, bəs güzəştlər deyəndə nəyi nəzərdə tuturam? Misal üçün, pensiya alanlar var, tələbələr var, misal üçün, hamilə xanımlar var. Yəni, dövlət tərəfindən kimlər, hansı kateqoriyalar götürülür dövlətin üzərinə? Amma təbii ki, digər bütün vətəndaşlar deyildir. Yaxşı sual verdiniz. Burada dövlət tərəfindən, yəni bu dövlətimizin həyata keçirdiyi bir layihədir. Yəni bu biznes layihəsi deyil. Yəni burada İcbari Tibbi Sığorta Agentliyinin mənfəət əldə eləmək üçün bir hədəfi yoxdur. Burada əsas məqsəd əhaliyyə tibbi xidməti əlçatan etmək və əhaliyyə ödənişsiz şəkildə tibbi xidmətləri təmin etməkdən ibarətdir. Və buna görə də burada iki hissə var. Yəni, bir, vətəndaşın ala biləcəyi xidmət tərəfi, yəni bu xidmətlər zərfindən tənzimlənir. Orada heç bir vətəndaşımız üçün ayrı seçkilik şamil olunmayacaq. Yəni, bütün ölkə vətəndaşları hansı işdə işləməyinə asılı olmayaraq, eyni cür tibbi xidmətlərlə təmin olunacaq. Yəni, orada çeşiddə heç bir fərqlilik yoxdur ki, bu vətəndaşımız sığorta haqqına çox ödəyib, ona daha çox xidmət verilsin, bu az ödəyib, buna az xidmət verilsin. Tam şəkildə hamı bərabər qaydada eyni xidmətləri əldə edə biləcəklər, eyni təminatları. Amma sığorta haqqı hissəsində dövlətimiz, yəni vətəndaşlarımız üçün daha rahat, daha uyğun olan bir təkliflə çıxış edib və burada da sizin dediyiniz o kateqoriya ki, hamilə qadınlardır, uşaqlardır, sonra ali məktəbdə oxuyan tələbələrimizdir, pensiyaçılardır, işləməyən pensiyaçıları nəzərdə tuturam. Bunlar sığorta haqqı dövlət büdcəsi tərəfindən maliyyələşəcək, yəni onların sığorta haqqını dövlətimiz ödəyəcək. Yerdə qalan kateqoriyalar isə artıq bölgələr üzrə tənzimlənir. Bunlar neft və dövlət sektorunda işləyən kateqoriya üçün 8000 manata qədər olan hesablanmış aylıq əmək haqqı olan hissəsindən 2% və yerdə qalan hissəsindən 0,5% tutulmaqla sığortalı hesab olunacaqlar. Bu, həm işə götürənə, həm də işçiyə şamil olunan sığorta haqqıdır. Qeyri-neft sektorunda və qeyri-dövlət sektorunda çalışanlar üçün də sığorta haqqı yığımları yanvar ayının 1-dən başlayır. Bu da işçi və işə götürənlə asılı olaraq 1,05% həcmində tənzimlənəcək. Və burada da dövlətimiz daha bir güzəştə addım atıb ki, 2022-ci ilin yanvar ayının 1-nə qədər bu sektorda, yəni qeyri-dövlət və qeyri-neft sektorunda çalışan əməkdaşlarımız, vətəndaşlarımız üçün ödəniləcək o 8000 manata qədər olan hissədən 50% güzəşt tətbiq olunacaq. Yəni bu güzəşt 2022-ci ilin yanvar ayının 1-nə qədər şamil olunacaq və 2022-ci ilin yanvar ayının 1-dən artıq həmin vətəndaşlardan 2% həcmində sığorta haqqı tutumları həyata keçiriləcək. Bundan başqa xidməti müqavilə ilə işləyən Azərbaycan vətəndaşları var ki, onlardan da sığorta haqqı tutumu həyata keçiriləcək. Yəni 8000-ə qədər olan hissəsindən 1% və 0,5% bölgüsü ilə sığorta haqqı tutumları həyata keçiriləcək. Bundan başqa bir kateqoriya insanlarımız da, vətəndaşlarımız da var ki, fərdi sahibkar olaraq VÖN əsasında fəaliyyət göstərirlər. Və onlar da ödəyəcəyi sığorta haqqı minimal əmək haqqının 4% həcmində tənzimlənib və yanvar ayının 1-dən artıq vətəndaşlarımız həmin sığorta haqqını ödəyəcəklər və sığortalar olaraq xidmətlərimizi tam şəkildə əldə edə biləcək. Bir də xüsusilə vurğulamaq istəyirəm, çünki bir kateqoriyada insanlarımız var ki,
bəzi məsələləri araşdırmırlar, yanlış anlayırlar, yanlış anlaşılır və yaxud da yəni bu icbari sığorta özəl xəstəxanalara, özəl kliniklərə aid deyil. Bunu da xüsusi vurğulayaq yəni. Düzdür? Yox, o sualın cavabını... Yəni bu dövlət, çünki bu bilirəm ki, dövlət xəstəxanalarında, polikliniklərində keçərlidir də, yəni özəl xəstəxanalarda deyil axı. İcbari tibbi sığorta yalnız dövlət xəstəxanalarına şamil olunmur. Burada özəllərə də aiddir. Bizim müqaviləmiz, İcbari tibbi sığorta agentliyinin müqavilə imzaladığı, yəni onun kriteriyalarına uyğun olan tibb məsələləri olacaq ki, həmin tibb məsələlərlə də müqavilə imzalanacaq. Bu tibb məsələləri bayaq da bildirdiyim kimi, elə xidmətlər var ki, bizim dövlət səhiyyəsinə daxil olan tibb məsələlərində bu xidmətləri verməyimiz mümkün deyil. Bu xidmətlər yalnız özəl sektorda var. Və xidmətlər zərfində əgər bu xidmət varsa, bu xidməti biz vətəndaşımıza təqdim etməliyik. Bu xidmətdə təqdim etməyimiz üçün özəl tibb məsələləri ilə müqavilələrimiz həm pilot dövründə də, həm 2020-ci ildə də, həm də 2021-ci ildə də bu tibb məsələləri ilə müqavilələrimiz imzalanacaq. İmzalanıb və xidmətlərdən də istifadə edirik. Amma burada özəl tibb məsələləri dedikdə bütün ölkə üzrə mövcud özəl tibb məsələlərinin hər birinə müqavilə imzalanmayacaq. Yəni burada bizim kriteriyalarımız var ki, yəni əhaliyə vətəndaşlarımıza keyfiyyətli tibbi xidməti təqdim edən və daha geniş çeşiddə, daha geniş spektrdə xidmət təklif edən tibb məsələləri olmalıdır. Yəni burada yalnız ambulator tibbi xidmət verən tibb məsələləri ilə və yaxud da ki, konkret laborator xidmət verən tibb məsələlərlə müqavilə bağlanacaq, belə bir prinsipimiz yoxdur. Bizim üçün vacib olan odur ki, vətəndaş tibb məsələsinə müraciət etdikdə, orada artıq bütün spektrda xidmətləri əldə edə bilməlidir. Yəni, xidmətin bir hissəsini burada, digər hissəsini digər özəl müəssisədə ala bilməz. Vacib olan kriteriya budur. Amma yenə də dediyimiz kimi, vətəndaş birinci dövlət səhiyyəsinə daxil olan tibb məsələlərinə müraciət edir. Əgər həmin tibb məsələsində onun ərazisi üzrə olan tibb məsələsi bu xidmət mövcud deyilsə, artıq İcbari Tibbi Sığorta Agentliyinin göndərişi əsasında, həmin tibb məsələsinin göndərişi əsasında özəl tibb məsələsində bu xidməti əldə edə biləcək. Bir də Vüqar, mənə bir sual maraqlıdır. Biz özəl sığorta etdirəndə orada bizə təkliflər irəli sürülür. Yəni, o təklif paketinə baxırıq və ona görə sığortamızı etdiririk. Seçim yəni yenə də vətəndaşdadır. İcbari tibbi sığorta üçün də bu keçərlidir, yoxsa ki, standartdır yəni? İcbari tibbi sığortada bəlli bir paketlər yoxdur sizin dediyiniz kimi, özəl sığorta şirkətlərində olduğu kimi. Bizdə sadəcə bir xidmətlər zərfi var və hər bir vətəndaş üçün də eyni xidmətlər zərfində verilən təminatlar şamil olunacaq. Sadəcə, özəl tibb müəssisələri bizim verdiyimiz tibbi xidmətləri, özəl sığorta şirkətləri bizim verdiyimiz bu tibbi xidmətlərin bu qədər çeşidini əhaliyə təqdim edə bilməz. Yox, yəni, təbii ki. Biz daha geniş, daha çox sayda tibbi xidmət, tibbi təminat veririk və onun qarşılığında çox kiçik miqdarda bir sığorta haqqı tələb edirik. Və ona görə də özəl sığorta şirkətləri əslində bütün dünyada icbari tibbi sığortanın tətbiq olunduğu ölkədə özəl sektoru, özəl sığorta sektoru daha da inkişaf elədi və buna da əsas səbəb o idi ki, artıq əhalidə sığorta, tibbi sığorta mədəniyyəti formalaşdı ki, yəni bir sıra xidmətlər var ki, məsələn, icbari tibbi sığorta agentliyi tərəfindən təminatı alınmır. Bunlar ambulator şəkildə, yəni poliklinik şəkildə dərman təminatıdır, stomatoloji tibbi xidmətlərdir, estetik, kosmetik əməliyyatlardır və s. kimi bir çox sayda xidmətlər. Aptiklərdə də keçərlidir. İcbari tibbi sığorta agentliyi tərəfindən verilən xidmətlər zərfində xeyir. Ambulator xidmətlərdə dərman təminatı yoxdur. Amma stasionarda, təcili yardımda və s. də bu artıq dərman təminatı bizim agentlik tərəfindən qarşılanacaq. Və özəl sığorta şirkətləri də icbari tibbi sığorta agentliyinin təqdim elədiyi xidmətlərdən daha üstün bir xidmət təqdim edə bilər əhaliyə. Bu da sektorun daha da genişlənməsinə, daha vətəndaşlarımıza daha geniş spektrlə bir xidmət təqdim olunmasına gətirib çıxara bilər. Yəni, bu sektorlar paralel inkişaf eləməlidir və biz də bunun üçün tam dəstək olmağa tam hazırıq bütün özəl sığorta şirkətləri. Aydındır. Təşəkkür edirəm, Vüqar müəllim. Əlavəniz var? Yox. Təşəkkür edirəm. Çox sağ olun və qeyd edim ki, biz İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Tibbi İddialar Departamentinin rəhbəri Vüqar Qurbanovla söhbət etdik. Qeyd etmək istəyirəm ki, icbari tibbi sığorta əslində bütün dünyada həmrəylik sosial layihəsi kimi tanınır. Yəni, Azərbaycanda da təbii ki,
qərar qüvvəyə mindi. Sadəcə olaraq bu işə biz daha tez başlayacaqdıq. Arada pandemiya oldu, bilirsiniz, dünya bir virusla savaşır və ona görə də artıq indidən start verildi. Bütün bu işlər icra olunmağa başlayır və qeyd edim ki, aprel aylarında artıq Bakı, Sumqayıt və Abşeron şəhərlərində də icra olunacaq və düşünürəm ki, bu artıq əhalinin, vətəndaşların sağlamlığının birbaşa dövlətin ciddi nəzarətinə götürülməsi prosesidir. Düşünürəm ki, burada hər bir vətəndaş xeyirli, uğurlu nəticələr əldə edəcək. Sağ olun, sağlam qalın, gözünüz realda olsun.